Salam, günün son xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Bugün baş verən partlayışın səbəbi bəlli olub. Əkrəm Əlisinin Azərbaycanda qadağan edilən kitabı ABŞ-da təqdim edilib. Azərbaycanda fəaliyyət göstərən böyük şirkətin sahibi deputatlığa namizəd olacaq. İndi isə daha ətraflı. Bugün səhər saatlarında Yasamal rayonunda baş verən partlayışın hansı səbəbdən baş verdiyi bəlli olub. Bugün səhər saatlarında Bakı şəhərinin Yasamal rayonunda partlayış baş verib. Yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Qonşuların verdiyi məlumata əsasən mərhum Aydın Məmmədovun ortancıl qızı və nəvələri bir gün öncə qonaq getdiyi evdə qalıb və xoşbəxtlikdən hadisə baş verən zaman evdə olmayıblar. Onlar əlavə edib ki, yanvarın 8-də gecə qazı kəsiblər. Ailə dindar idi. Səhərə yaxın namaza qalxıb işığı yandıranda partlayış olub. Belə çıxır ki, gecə qazı açıblar. Güman ki, qaz sızıntısı olub. Ailə də qazı tam bağlamayıb. Yanvarın 9-da Ali Məhkəmədə Müsəlman Birliyi Hərəkatının sədr müavini Elçin Qasımov, təşkilatın idarə heyətinin üzvlərindən Nahid Qəhrəmanov və daha 10 nəfərin kassasiya şikayətinə baxılıb. Nardaran hadisələrinə görə həbs olunanların işi məhkəməyə göndərilərkən bir neçə yerə ayrılıb. Ona görə də bu 12 nəfərin işi şərt olaraq Nardaran işi 3 adlandırılıb. Yanvarın 9-da Ali Məhkəmədə Nardaran hadisələrinə görə həbs olunanların kassasiya şikayətinə baxılıb. Təqsirləndirilən şəxslərdən yalnız biri, İsa İbrahimov, məhkəmədə iştirak edib. O da çıxışında Ali Məhkəmədən bəraət istəyib. O, heç bir günahının olmadığını, 4-cü ildir ki, nahaqdan həbsdə saxlandığını bildirib. Deyib ki, təkcə özü və onunla birlikdə mühakimə olunan şəxslərə qarşı ittihamların hamısı saxtadır. İsa İbrahimov onu da qeyd edib ki, Nardaran əməliyyatı keçiriləndə o ölkədən kənarda olub, ölkəyə qayıdarkən saxlanılıb. Digər təqsirləndirilən şəxslərin vəkilləri kassasiya şikayətlərini müdafiə edərək bildiriblər ki, Bakı Ağır Cinayətlər Məhkəməsində bu iş üzrə araşdırma obyektiv və ədalətli olmayıb. Polislərin ifadələrində çoxsaylı ziddiyyətlər olsa da, məhkəmə onları sübut kimi qəbul edərək təqsirləndirilən şəxslər haqqında ittiham hökmü çıxarıb. Vəkillər təqsirləndirilən şəxslərin mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində işgəncələrə məruz qalmasından, təqsirləndirilən şəxslərin evlərindən tapıldığı iddia olunan silahların ora elə axtarışa aparanların özləri tərəfindən atılmasına dair şübhələrdən də danışıblar. Vəkillərdən sonra dövlət ittihamçısı çıxış edərək kassasiya şikayətlərinin təmin olunmamasını, hökmün dəyişdirilməməsini xahiş edib, hakimlər də şikayətləri təmin etməyib. Ali Məhkəmənin qərarından 6 ay ərzində Avropa Məhkəməsinə şikayət göndərəcəklər. Nardaran işi 3 üzrə təqsirləndirilən şəxslərə 28 dekabr 2017-ci ildə Bakı Ağır Cinayətlər Məhkəməsində hökm oxunub. Təqsirləndirilən şəxslər Elçin Qəsimov və Ağəli Yəhiyayev 15 il, Nahid Qəhrəmanov 13 il, Elgün Axundov, Seyfəddin Şirvanov, İsa İbrahimov, Fərhad Muradov və Vüsal Alış 12 il 6 ay, Seymur Aslanov, Əmirəli Əliyev, Əli Şahbazov və Ramil Əliyev isə 12 il 3 ay azadlıqdan məhrum edilib. Onlar ittihamları rədd edir, özlərini təqsirli bilmirlər. Dövlət Neft Fondu 2018-ci ildə Mərkəzi Bankın valyuta hərraçları vasitəsilə 6 milyard 640,4 milyon dollar satıb. 2018-ci ildə valyuta hərraçlarından dolların məzənnəsi 1 manat 70 qəpik olub. Bu barədə iqtisadçı Natiq Cəfərli öz fikirlərini bildirib. İqtisadçı Natiq Cəfərlinin fikrincə, ötən il 2017-ci ilə nisbətən ölkədə təqribən 37%-ə yaxın idxal artıb, yəni valyuta çox çıxdığı üçün idxal artıb. Digər bir səbəb kimi o, 2018-ci ildə dövlət büdcəsi hesabına maliyyələşən layihələrin sayının artdığını və bunların gerçəkləşməsi zamanı korrupsiya faktlarının nəzərə alınaraq ayrılan vəsaitin bir qisminin mənimsənildiyini və dollara çevrildiyini göstərib. Nəticədə dollara tələbat artır. Digər səbəbdən xaricə gedən azərbaycanlıların sayında 10% artımla bağlıdır. Xarici gedən vətəndaşlar daha çox dollardan istifadə etdikləri üçün valyutaya tələbat artır. Başqa bir məqam kimi Natiq Cəfərli yay aylarında qonşu ölkələrdə Türkiyə, İran və Rusiyada ciddi devalvasiyaların olmasını, bunun Azərbaycan biznes çevrələrində banklarda panika yaratdığını bildirib. İnsanlar əllərindəki manatı dollara çevirdilər ki, vəsaitlərini qoruya bilsinlər. Bütün bu səbəbləri götürdükdə ötən il valyutaya tələbatın niyə artdığı məlum olar, deyə Natiq Cəfərli bildirib. Azərbaycan Dövlət Gömrük Komitəsinin 4 vəzifəli əməkdaşı saxlanılıb. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz Facebook səhifəsində bu barədə öz fikrini bildirib. Azərbaycan Dövlət Gömrük Komitəsinin 4 vəzifəli əməkdaşı saxlanılıb. Məlumatda deyilir ki, gömrük orqanlarında korrupsiya və rüşvət hallarının aradan qaldırılması, şəffaflığın təmin olunması istiqamətində atılan addımlar çərçivəsində 2018-ci ilin dekabrın 6-sında Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində vəzifə səlahiyyətlərini aşmaq və qulluq mövqeyindən sui-istifadə etməklə elektron ticarət sahəsində fəaliyyət göstərən şirkətlər və şəxslərlə cinayət əlaqəsinə girməkdə şübhəli
bilinən Dövlət Gömrük Komitəsinə post göndərişləri Gömrük Postunun rəisi İsmail Abdullayev, postun rəis müavini Rəşad Rızayev, postun böyük inspektoru Səbulu Hüseynov, skanlaşdırma və texniki nəzarət vasitələrinin tətbiqi şöbəsinin baş inspektoru Elizbər Rəhimov saxlanılıb. Dövlət Gömrük Komitəsinin post göndərişləri Gömrük Postunun rəisi, postun rəis müavini, postun böyük inspektoru, skanlaşdırma və texniki nəzarət vasitələrinin tətbiqi şöbəsinin baş inspektoru saxlanılıb. Fakt üzrə Cinayət Məcəlləsinin 313, 312, 311, 308 və 206-cı maddələri üzrə cinayət işi başlanılıb. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz Facebook səhifəsində yazıb ki, Dövlət Gömrük Komitəsinin aeroportda poçt gömrük qurumu yaratması nəticəsində qaçaq malçılıq və qanunsuz mobil telefon daşıyanlara qarşı mübarizə sahəsində müəyyən işlər görülsə də, elektron ticarətin inkişafında da problemlər yaradıb. Bu fəaliyyət mobil telefon bazarında da çox ciddi bahalaşma yaratdı. Hazırda isə yenə də telefonların daha dar çərçivədə bir neçə qurum tərəfindən gətirilməsi üçün şərait yaradıldığı bildirilir. Bu fəaliyyət mobil telefon bazarında çox ciddi bahalaşma yaradıb. Ekspert əlavə edib ki, əldə etdiyi məlumata görə indiyədək burada adi vətəndaşların elektron ticarət yolu ilə sifariş etdikləri bağlamaların çatdırılması problemi həll edilməyib. Mətanət A şirkətinin rəhbəri Elxan Bəşirov yaxın günlərdə vəzifəsindən uzaqlaşacaq və deputatlığa namizədliyini irəli sürəcək. Onun yanvarın 15-də bütün işləri Rəsmullah qardaşı Fuad Bəşirova təhvil verəcəyi söylənilir. Mətanət A şirkətinin rəhbəri Elxan Bəşirov yaxın günlərdə vəzifəsindən uzaqlaşacaq. Belə ki, bir həftə sonra şirkətin artıq keçmiş sahibi sayılacaq Elxan Bəşirov bu yaxınlarda parlament üzvlüyünə namizədliyini irəli sürəcək. Onun məhz bu səbəbdən Mətanət A şirkətinin prezident postunu tərk edəcəyi bildirilir. Qeyd edək ki, şirkətin başına keçəcək Fuad Bəşirov hazırda Mətanət A şirkətində vitse prezident vəzifəsində çalışır. Fransa Xarici İşlər Nazirliyi bloger Mehman Hüseynovun işini diqqətlə izləyir və onun tezliklə azad olunacağını ümid edir. Bu barədə Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi bugün Parisdə briefingdə deyib. Fransa Xarici İşlər Nazirliyi jurnalist Mehman Hüseynovun ətrafında yaranmış vəziyyətdən narahat olduqlarını, vəziyyətə xüsusilə onun saxlanma şəraitini diqqətlə izlədiklərini bildirib. Qeyd edib ki, Mehman Hüseynova qarşı yeni cinayət ittihamının onun üzərindən götürüləcəyini və onun tezliklə azadlığa buraxılacağını ümid edir. Hazırda məhbus həyatı yaşayan və azadlığına 2 ay qalmış bloger Mehman Hüseynova qarşı yeni cinayət işi açılıb. Penitensiar xidmətin mətbuat xidmətinin yaydığı məlumata əsasən dekabr 26-sında 14 saylı cəza çəkmə müəssisəsində insident yaşanıb. Faktla bağlı Cinayət Məcəlləsinin 317.2-ci maddəsi ilə cinayət işi başlandığı bildirilir. Bu maddə 5 ildən 7 ilədək azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. Yeni cinayət işinə etiraz əlaməti olaraq Mehman Hüseynov acıdlıq elan edib. Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının 7 lideri Maliyyə Naziri Steven Mnuchin-dən Rusiyalı oliqarx Oleg Deripaskaya bağlı qurumlara sanksiyaların yumşaldılmasının izahını istəyiblər. Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının 7 lideri Maliyyə Naziri Steven Mnuchin-dən Rusiyalı oliqarx Oleg Deripaskaya bağlı qurumlara sanksiyaların yumşaldılmasının izahını istəyiblər. Demokratlar yanvarın 8-də Mnuchin-ə yazaraq dekabrda verilmiş açıqlamaya səbəb göstərilməsini xahiş edirlər. Açıqlamada deyilir ki, Amerika Birləşmiş Ştatları Rusal Aluminium nəhənginə və Deripaskaya bağlı daha 2 şirkətə sanksiyaları qaldıracaq. Mnuchin dekabrda deyib ki, Deripaska Kremlə yaxın maqnatların qara siyahısında qalacaq. Ancaq şirkətləri Deripaskanın sahibliyini azaltmaq öhdəliyinə əməl ediblər. Amma demokratlar nazirə yazırlar ki, əldə olunmuş razılaşma Deripaskanın şirkətlərdən biri üzərində sahibliyini saxlamaq imkanı verir. Onlar Mnuchin sanksiyaların qaldırılmasını ertələməyə çağırırlar. Demokratlar nazirin cavab verməsi üçün yanvarın 11-nə dək vaxt qoyurlar. Konqres 30 gün ərzində sanksiyaların bitirilməsi adımını önləyə bilər. Azərbaycanlı yazıçı Əkrəm Əlisinin Daş Yuxular romanının ingilis dilində ilk nəşri yanvarın 8-də Vaşinqtonda təqdim edilib. Kitab ingilis dilinə tərcüməçi Ketrin Yak tərəfindən tərcümə olunub. Azərbaycanlı yazıçı Əkrəm Əylisinin kitabı Amerika auditoriyasının vicdanının səsi ilə tanış edir və Azərbaycanın son 30 ildə müstəqilliyinin formalaşması zamanı qarşılaşdığı problemlər haqqında məlumatı artırır, deyə Ketrin Yank mərasimdə bildirib. O qeyd edib ki, Əylisinin kitabları yandırılıb, özü isə milli ədəbiyyat mükafatlarına məhrum edilib. Amma 81 yaşlı yazıcı Daş Yuxular romanını yazdığına görə təəssüf etmir. Yazıçının işi ürəyindəkiləri yazmaqdır. Milli siyasətin və ya dəbin nə diktə etdiyi vacib deyil, deyə Yank bildirib. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Richard Kozlariç Azərbaycanda bugün mövcud olan fikri ifadə azadlığı ilə bağlı problemlərə diqqət çəkib. Bloger və fəal Mehman Hüseynovun jurnalist Mustafa Hacıbəylinin və bir çox digər şəxslərin təqibini nümunə göstərib.
Söz azadlığının boğulması təkcə siyasi cəhətdən narazı olanların susturulması deyil, bunun Azərbaycanın Ermənistanla sülh bağlamaq şansına zərbə indirə biləcəyi təhlükəlidir, deyə tədbirdə natiqlər qeyd ediblər. Azərbaycan hakimiyyəti yazısının təqibinə son qoymalıdır, deyə dövlət katibinin insan hüquqları və əmək üzrə köməkçisinin keçmiş müavini Thomas Melia bildirib. Əkrəm Əlisli haqqında 2016-cı ilin aprelində Cinayət Məcəlləsinin 315.1-ci maddəsi ilə cinayət işi açılıb, onun ölkədən çıxışına qadağa qoyulub. Amerika Birləşmiş Ştatları Administrasiyası Avropa İttifaqının Vaşinqtondakı diplomatik nümayəndəliyinin statusunu rəsmi Brüsselə xəbərdarlıq etmədən aşağı salıb. Qərb mətbuatının məlumatına görə, nümayəndəliyin statusu üzv dövlətdən beynəlxalq təşkilat statusuna qədər aşağı salınıb. Amerika Birləşmiş Ştatları Administrasiyası Avropa İttifaqının Vaşinqtondakı diplomatik nümayəndəliyinin statusunu rəsmi Brüsselə xəbərdarlıq etmədən aşağı salıb. Avropa İttifaqı nümayəndəsi bildirib ki, qərarın nə zaman verildiyi barədə məlumatları yoxdur. Onun sözlərinə görə, statusun dəyişdirilməsi təsadüfən məlum olub. Belə ki, nümayəndəliyin rəhbəri David O'Sullivan bir sıra vacib tədbirlərə dəvət almayıb. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti George Bush'un 2018-ci ilin dekabrında dəfni zamanı isə ona səhvlər arasında yer verilməyib. Yalnız təşkilatçılara müraciətdən sonra nümayəndəliyin statusunun dəyişdirildiyi məlum olub. Ekspertlər buna bir neçə səbəb göstərirlər. Onlardan biri Amerikanın Pew Research Center Təhqiqat Mərkəzinin apardığı sorğunun nəticələri olub. Sorğuda məlum olub ki, Avropa İttifaqı vətəndaşları arasında Rusiya ilə münasibətlərin normallaşdırılması tərəfdarı, Amerika Birləşmiş Ştatları ilə münasibətlərin normallaşdırılması tərəfdarlarından çoxdur. Bundan başqa ekspertlər hesab edirlər ki, nümayəndəliyin statusunun aşağı salınması Amerika Birləşmiş Ştatları ilə Avropa İttifaqı arasında ticarət münasibətlərinin korlanması ilə bağlıdır. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sağ olun.